بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، عزيز kardeşlerim، hemşe olduğu kimi hamınıza, eləcə də özümə Allah'tan qorxmağı nəsib edirəm. Allah qorxusu bütün xeyirxah işlerin başı sayılır. Onsuz insanın heç bir əməli qəbul olmur. Çünki Allah Subhanahu taala Quranda buyurur: "İnnemə yetekabbelullah minel muttaqin." Allah yaxşı əməli müttəqilərdən qəbul edir. Təqvalı olmaq üçün isə onu artırmaq, onu artıran amillərdən möhkəm yapışmaq gərəkdir. Təqvanı artıran amillərdən biri də ölümü tez-tez yada salmaqdır. Mümin adamın bu həyatda olan amalı ahirəti üçün hazırlıq görmək olmalıdır. Mümin adam ancaq onun üçün yaşamalıdır. Özünüz bir fikirləşin. Ağıllı adam bu dünyaya könül bağlaya bilərmi? Nə qədər yaşayacaqsınız bu dünyada? 50, 60 il, 70 il, 80 il, qoy olsun 100 il sonra uzun illər, əsrlər qəbirdə qalacaqsınız. Ondan sonra da əbədi olaraq axirət yurdunda. O da heç kəs bilmir hansında olacaqsınız. Cənnətdə yoxsa cəhənnəmdə. Ağıllı adam uzun müddət qalacağı yeri hazırlamalıdır. Bunun üçün bu həyatda buna görə tədarük görmək lazımdır. Sonra deməyəsiniz ki, kaş ahirət həyatım üçün əvvəlcədən hazırlıq görəydim. Heç elə bir insana rast gəlmişsinizmi ki, əbədi yaşasın? Elə bir insan varmı? Hər kəs ölümü dadır. Allah Subhanahu wa Taala Quran-ı Kerimdə 3 yerdə ayrı-ayrı surələrdə Əl-Ənbiya, Əl-Ənam, bir də Əl-Ənkəbut surələrində eyni sözü təkrar edir. Eyni ayədir. Kullu nəfsin zəiqatul mövt. Hər kəs ölümü dadacaqdır. Allahın bu sözü, bu ayəni təkrar-təkrar yadımıza salması məsələnin ciddiliyindən xəbər verir. Məsələ o dərəcədə ciddidir ki, hər kəs hər an, hər zaman bu haqda düşünməlidir. Bu haqda düşünməyənlərin vay halına. Möminlər isə əlbəttə ki, daim ölüm barədə düşünür. Peyğəmbər sallallahu aleyhi ve sellemin yolunu gedənlər daim bu haqda düşünür. Çünki Rasulullah sallallahu aleyhi ve sellem onlara nəsihət edib demişdir: bütün ləzzətlərə son qoyan ölümü tez-tez yada salın. Diqqət edirsinizmi, qardaşlar? Sadəcə yada salın yox, tez-tez yada salın. Bu ölümü hər gün yada salmağa ehtiyac var. Bunun da bir çox yolları var. O yollarından biri nədir? Hər səhər və hər axşam Rəbbini zikr edirsən, ölümü yada salırsan. O zikirləri Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrədib. Səhər yuxudan oyananda deyirsən: "Elhamdülillahi-llazi ahyana ba'da ma amatana və ileyhin-nüşur." Bizi öldürdükdən sonra dirildən Allah'a həmd olsun, biz onun huzuruna qayıdacağıq. Yatağa uzananda da sağ əlini qoyursan başın altına və deyirsən: "Bismikallahumma amutu və ahya." Sənin adınla ey Allahım ölürük və diriləcəyik. Ölümü xatırlayırsan. Ölümü xatırlamaq hər bir müminin üzərinə düşən ən böyük vəzifələrdən biridir. İndi gəlin baxaq görək, Allah Subhanahu wa Taala öz seçdiyi peyğəmbərinə sallallahu aleyhi ve sellemə ölümü nə cür xatırladır. Səhl ibn Səad radiyallahu anh rəvayət edir ki, bir gün Cəbrail aleyhissalam
Peygamber sallallahu aleyhi ve sellemin yanına gelip dedi: Ey Muhammed, ne kadar yaşıyorsansa yaşa, ahırda öleceksin. Kimi sevirsense sev, ahırda ondan ayrılacaksan. Ve ne amel edirsense et, ona göre cevap vereceksin. Bil ki, müminin şerefi gece namazı kılmasında, izzeti ise Allah'tan başka heç kəsə möhtac olmamasındadır. Allahu akbar. Kardeşler, bu möhtəşəm hədisdir. Beş şeyi bizə xatırladır. Xatırladır ki, öləcəksən, əzizlərindən ayrılacaqsan, əməllərinə görə cavab verəcəksən və əgər şərəfli və izzətli mömin olmaq istəyirsənsə, yalnız Rəbbinə bağlanmalısan, o da gecə namazlarında və bir də Rəbbindən başqa heç kəsə möhtac olmamalısın. Niyə möminlərin şərəfi və izzəti azalıb, bəzilərində ümumiyyətlə yoxa çıxıb, gecə namazı qılmadıqlarına və bir də Allahdan qeyrisinin əlinə baxdıqlarına görə? Odur ki, qardaşlar, indidən ölümünüz barəsində düşünün, ölümünüzdən sonraki həyata tədarük görün. Baxın, görün, Allah subhanahu wa ta'ala bizə nə deyir? De, qaçdığınız ölüm sizi mütləq haqlayacaq. Sonra siz qeybi və aşkarı bilən Allahın hüzuruna qaytarılacaqsınız. O da sizə nə etdikləriniz barədə xəbər verəcək. Bir anlıq bunu düşünün, qardaşlar. Ölüm qaçılmazdır. Rəbbinizin huzuruna gəlmək də qaçılmazdır. Sorğu sual olunmaq da qaçılmazdır. Ənbəsə İbn Səid rahimehullah deyir ki, Ömər ibn Abdüləziz ölüm ayağında ikən mən ona baş çəkdim. Nəhayət qalxıb getmək istədikdə mənə belə nəsihət etdi: Ey Ənbəsə, ölümü tez-tez xatırla. Heç şübhəsiz ki, əgər sən çoxlu sərvət sahibi olduğun zaman ölümü xatırlasan, o səni dikbaşlıq etməkdən qoruyar. Eləcə də əgər sən sıxıntı içində olduğun zaman ölümü xatırlasan, o səni qəlbini genişləndirib nankorluq etməkdən qoruyar. Sənin həyatını rahatlaşdıran bir vasitədir ölümü xatırlamaq. Görün, necə gözəl vasitədir. Onu xatırlamaqla sən artıq bu dünyadan əlini üzürsən, bu fani dünyaya bağlanmırsan, bu fani dünyaya görə yaşamırsan. Nə üçün yaşayırsan? Ahirətin üçün. Bir misal çəkirəm sizə. Peyğəmbərlər və onların ardıcılları bu dünyadan köçüb gedib, lakin adları dillər əzbəridir. Hamı onlara salavat və salam oxuyur. Rəhmət oxuyur. Dörd Raşidi xəlifə: Əbu Bakır, Ömər, Osman, Əli radiyallahu anhum. Nə zaman vəfat edib? 15 əsr bundan əvvəl. Lakin indiyə qədər adları xoş xatirə ilə yada salınır və onlara rəhmət oxunur. Halbuki onlar cəmi 63 il yaşadılar. Cəmi 63 il. Ancaq aralarında Osman radiyallahu anh bir az çox yaşadı. Qalan 15 əsri hardadılar? Bərzax həyatında. Onlar həmin o uzun müddətli bərzax həyatı üçün hazırlıq görürdülər. Onu da qazandılar. Dillər əzbər oldular. Biz də həmçinin, qardaşlar, ola bilər heç bizi tanımasınlar. Adımız bəlli olmasın. Adla kimsə bizə rəhmət oxumasın. Lakin, əgər həqiqi mömin olaraqsa,
Allah'ın qoyduğu qayda qanuna görə möminlərə gələn rəhmətdən bizə də pay çatacaq. Allah görür necə gözəl yeryüzünə qayda qanun qoyub. Qanun olaraq bir kitab nazil edib. O Quran-ı Kerim ki, onu hər kəs oxuyur və istədi, istəmədi bu ayənin üstündən gəlib keçir. وَالَّذ۪ينَ جَاءُ مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذ۪ينَ سَبَقُونَ بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلَّا لِلَّذ۪ينَ آمَنُوا رَبَّنَا اِنَّكَ رَعُفُ الرَّحِيمُ Onlardan sonra gelenler dua edip diyorlar. Ey Rabbimiz, bizi ve bizden evvelki müminleri bağışla. Bizim kalbimizde onlara karşı kin kudurete yol verme. Sen hakikaten şefkatlisin, rahimlisin. Fikir verirsiniz mi kardeşler? Sonraki nesiller Kur'an-ı Kerim'i okuduksa evvelki nesile rahmet okuyacak. Allah bizleri o keslerden etsin. Hamımızın adından Allah'a dua edip deyirəm. Allah'ım bizi her gün, her saat, her an ölümü yada salmağa və ölümdən sonraki həyata hazırlıq görməyə müvəffəq et. Allahım, bu dünyada qərib yerdə olduğumuz zaman, qəbirdə tənha qalacağımız zaman, qiyamət günü sənin huzurunda haqq hesaba çəkiləcəyimiz zaman və nəhayət cəhənnəmin üstündə keçən körpünün üstündən keçəcəyimiz zaman bizə rəhmet, bizə kömək ol və bizi öz mərhəmətinlə Firdos cənnətinin sakinlərindən et. Allahım, ismətli olan dinimizi, içində yaşadığımız dünyamızı və qayıdacağımız axirətimizi islah et. Xeyirli işlər üçün ömrümüzü artır, ölümümüzü isə şər əməllərdən qurtulmaq üçün rahatlıq vasitəsi et. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənd, əstəğfiruka və ətubu iləyik.